Azərbaycan və Serbiya Müdafiə Nazirlikləri arasında imzalanmış 2024-cü il üçün ikitərəfli əməkdaşlıq planına əsasən Azərbaycan Respublikası Müdafiə Nazirliyinin tibb idarəsinin rəisi vəzifəsini icra edən tibb xidməti polkovnik leytenantı Anar İsmayılov ölkəmizdə səfərdə olan Serbiya Respublikası Müdafiə Nazirliyinin tibb idarəsinin rəisi tibb xidməti general-mayoru Radrijovi Andelkovicin rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşüb. Müdafiə Nazirliyinin tibb idarəsində keçirilən görüşdə ölkələrimiz arasında hərbi tibb sahəsində əməkdaşlığın inkişaf perspektivləri, həmçinin qarşılıqlı maraq doğuran bir sıra məsələlərə dair ətraflı fikir mübadiləsi aparılıb. Qonaqlara Azərbaycan ordusunda tibb xidmətinin təşkili, eləcə də hərbi tibbi təchizatla bağlı brifinq təqdim olunub. Görüşdən sonra serviyalı nümayəndə heyəti Müdafiə Nazirliyinin baş klinik hospitalı və hərbi tibb fakültəsini ziyarət edib, burada yaradılan şəraitlə yaxından tanış olub.